Ya eyyuhen-nasu entumul fuqara ilallah. Ey insanlar, hamınız o mənəm deyən insanlardır. Hamı təkəbbürlülər, özlərini nəsə hesab eləyənlər. Görsən məsələn Allahın kitabın vərəqlərini cırıb yandırırdı. Ha deyirdi ki, Quran mənədir, Allah niyə bəla vermir? Verdi Allah Taala bəlavı öz əlinlə. Getdin. Sən Allaha qalib gələ bilər. İnnallaha laqaviyyun aziz. Allah güclüdür. Allah'a heç kim qalib gələ bilməz. Allah Teala öz işini tamamlayandır. Öz əlinlə Allah Teala sənə rəzil rüsva elədi, getdin. Qəbul eləmədiyin Allahın əcəli gəldi. Qəbul eləmədiyin mələkləri gəldi. Qəbul eləmədin qəbir əzabına getdin. Allah bilir doğrusunu. Görünüş budur. Allaha bata bilməzsən. Allah Teala deyir ki, acizsiz, möhtacsız mənə. Amma Allahın heç kimə ehtiyacı yoxdur. Allah heç kimə möhtac deyil. Allah Teala əlimizdə olanları bizə xatırladır ki, hamısını mən verirəm sizə.